Salam əziz izləyicilərim, bu günləri mən sizə əncirin bilmədiyiniz faydalarından danışacağam. Əncir təbii enerji mənbəyidir. Cəlkin fiziki və zihni yorğunluqdan sonra itirilmiş enerjinin bərpası üçün ən yaxşı vasitələrdən biridir. Əziz izləyicilər, belə faydalı videoların davamı üçün videolarımızı bəyənməyi, şərh yazmağı və Zəmbil TV kanalına abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Əzələ və sinir sisteminin inkişafı üçün olduqca xeyirlidir. Orqanizmi immun sistemini gücləndirir. Əncirin ən böyük faydalarından biri ürək damar xəstəlikləri zamanı müsbət təsiridir. Həzm prosesini normallaşdıran əncir həm də sidik qovucu xasiyyəyə malikdir. Əncir qara ciyər və dalaq xəstəlikləri üçün faydalıdır. Qanda xolesterinin səviyyəsini azaldır. Xərçəng xəstəliklərinin müalicəsi zamanı əncirdən istifadə ən yaxşı vasitələrdən biri sayıla bilər. Həmçinin qan təzyiqinin azalmasına müsbət təsiri var. Qan azlığı zamanı əncirin qurudulmuş meyvələri xeyirlidir. İstər təzə, istərsə də qurudulmuş əncir qəbizlikdən əziyyət çəkən insanlara çox yaxşı kömək edir. Əncirin qurudulmuş yarpaqlarından dəmlənən çay bronxal astmaya qarşı faydalıdır. Soyuqdəymə eləcə də quru öskürək zamanı əncirin təsiri effektlidir. Bunun üçün əncirin süddə qaynadıb onun həlimini qəbul etmək lazımdır. Qurudulmuş əncir bəlğəm gətirici xasiyyəyə malikdir. Bakteriyalardan qorunmağın ən yaxşı vasitələrdən biri müntəzəm olaraq əncir qurusundan istifadə etməkdir. Əncir ümumilikdə orqanizmin vaxtından əvvəl qocalma prosesini ləngidir, insanın bioloji baxımından cavan qalmasına yardımcı olur. Əncirdən kosmetik vasitə kimi də istifadə olunur. Üz dərisinin sağlam və təravətli görünməsi üçün yetişmiş ənciri doğrayıb üzə sürtmək, 15 dəqiqə saxlamaq və sonra ilıq su ilə yumaq lazımdır. Üz dərisinin gözəl görünməsi üçün digər bir resept. 1 stəkan qaynar suya 25 qram ənciri əlavə etmək, 2 saat onu dəmdə saxlamaq və soyuq halda gün ərzində 2-3 dəfə üzə çəkmək. Nəticə 14 gündən sonra göz qabağında olacaq. 1 aydan sonra isə bu vasitədən istifadə edənlər üz dərilərini heyranlıqla seyr edəcəklər. Belə əziz izləyicilərim, bu günləri sizə daha bir faydalı məlumat verdim. Zəhmət olmasa kanalıma abunə olun.